Salam əleykum. Mənim adım Səməd Ağadır. Özüm Bakının Bizona kəndindənəm qardaş. Belədir ki. Belədir ki, mən sizə bu günləri turpun nağılını danışmaq istəyirəm. Belədir ki. Bir qulaq asınız da. Mən özüm belə də pis çıxmazam, belədir ki, yaxşı oğlanam. Kənddə mən hamı tanıyır qardaş. Belədir ki. Demək, biri vardı, biri yox idi. Bizona kəndində bir dənə Əhməd Ağa adında kişi vardı. İsmərdə Əhməd Ağa. Belədir ki, bunun bir dənə arvadı var idi, arvadı. Arvadının adı Tükezban idi, Tükezban, Qasoy Tükezban. Belədir ki, günlərin bir günü Tükezban qayıtıb gəlir buna deyir ki, Əhməd Ağa, xəbərim var, heyətdə turp çıxıb, gəl onu dartaya çıxardı. Əhməd Ağa ilə gəlir Tükezban, başlayırlar turpu dartmaya. Demək, Tükezban deyir ki, Əhməd Ağa, mən turpu dartacağam, sən keçərsən mənim arxama. Əhməd Ağa deyir, ala yerimi bir gün al, keç mənim dalıma. Başlayırlar dartmaya. Bir dənə darta dart düşür. Neysə, belə turpu dartmağa başlayırlar da, ər arvad, belədir ki. Neysə, ana, belədir ki, darta dart düşür. Ana, Tükezban Əhməd Ağadan, Əhməd Ağa turpdan. Ana, dartırlar, dartırlar, riski Tükezban qayıdır. Ala, Əhməd Ağa, Əhməd Ağa da nə var ağaz? Deyir, ana, bayaqdan biz dartırıq, bir dənə Məmməd Ağa çağıraq, kömək eləsin dartayıq da üçümüz də, ala. Məmməd Ağa bilirsiniz kimdir? Məmməd Ağa Əhməd Ağanın böyük oğludur, belədir ki. Amma yaxçı oğlandır ya, narkomanın ona bamba oğlu. Əhməd Ağa qeydir, ana düz söhbətdir, arvad, bir dənə onu çağıraram. Deyir, ala, Məmməd Ağa, ala. Məmməd Ağa deyir, nə var papa? Deyir, ala, gəl dartıq, mama ilə dartırıq çıxmır. Məmməd Ağa deyir, papa sən nə danışırsan, necə yana dartma gəl, ha? Ana, mən o darta bilmirəm, ala, qutar görəyim bir söhbəti, ala. Əhməd Ağa lomkalır, deyir, arvad, dart, dart getdi. Başlayırlar turpu dartma gəl. Ala, darta dart, konkret. Demək, bunlar dartma gündə olsunlar, mən sizə danışım kimdən? Dadaş Ağadan, Dadaş Ağa. Dadaş Ağa bilirsiniz kimdir? Dadaş Ağa demək şeydir, ana. Əhməd Ağanın kiçik oğlu. Belədir ki, o türmədədir, yaxçı oğlandı ya, belədir ki. Demək, Məmməd Ağa gördü ki, papa ilə mama heyətdə dartır. Zəng gəlir ki, ala, Dadaş Ağa necəsən, qaqaş, xəbərim var, ala. Dadaş Ağa deyir, nə olub, ala, deyir, ala, papa ilə mama heyətdə dartırlar. Dadaş Ağa deyir, ala, nə danışırsan, ala, necə dartırlar? Deyir, ala, atam qəbri dartırlar. Hələ bunu deyir, Dadaş Ağanın ürəyi partlayır, ölür. Belədir ki. Ala qaruçi də, sizi mənim beynimizi xarab eləmək istəmirəm, atam. Atam qəbri. Belədir ki, arvad dartır, ər dartır, Əhməd dartır, Tükezban dartır, qaruçi. Ana Tükezban riski qeydi, Əhməd Ağa bir daha deyəm. Əhməd Ağa deyir, nə olub ağaz? Deyir, ala, bayaqdan özümüzü öldürürük. Ana bir daha qonşunu çağırır, Ağabban. Gəlsin, kömək eləsin, dartıyı çıxarlayır da. Ana, buna da ana. Əhməd Ağanın herifi vurur təpəsinə, qeynir də, ana, baxmadıq, real söhbəti var. Deyir, ağaz, Tükezban, nə danışsan ağaz? Nə Ağabbana, bu nə söhbətdir, ana, belədir ki. Amma bu götürür lapatkəni, zadan zorlayır Tükezbanın başına. Lapatka qalır alnında, arvad alır, belədir ki. Beləncik Əhməd Ağa özü başlayır tək turpu dartmır. Dartır çıxmır, dartır çıxmır, belədir ki. Ana karoçi, Əhməd Ağa işi ilə məşğul olur. Mən sizə danışım kimdən? Zibeydədən. Zibeydə bilirsiniz kimdir? Kəndin ala, hə, bu görür ki, ala, Əhməd Ağa nəsə orada şey eləyir, mutit eləyir. Naxadı bir dənə polislərə zəng, zadan polislər gəlirlər, bir dənə abla və lavit eləyirlər, bir dənə şmanok, girirlər heytə, görürlər, bu nədir, ala, Əhməd Ağa dartır. Arvad yerdə lomlanıb lapatka alnında, ala, bu nədir, ala? Polislər başlayırlar dartmaq, o polislər pis dartırlar, başa düşdünüz? Polislər dartırlar, dartırlar, görür, ala, turbu nə gezir, ala, turbu nədir, ala? Yerdən bir 58 kilo xaşxaş çıxır, ala. Qaroçi, Əhməd Ağa bir dənə kisilə qıdrabit eləyir, Allahım qədər qaroçi. Polislər bunu tuturlar, qaroçi, bir dənə adam ölümü, ölüm işi də, başa düşdünüz də, qəsdən adam öldürmə, qanunsuz narkotik, bir də potreblenidir, ala. Qaroçi, şmanok, Əhməd Ağaya ömürlük verirlər. Nağıl da bələnciyi qutarır, isyan. Allah canımızı səlamət eləsin, belədir ki, Allah canımızı sağ eləsin. Nə deyim, öz bizdən müğayət olun. Bir də ki, bələnciyi turplardan əkib eləməyin. Belədir ki. Özdə bir dənə söz deyim sizə, bu söhbət bizim aramızda qalsın ha. Çıxar gedər bu söhbət biz anıya, mənə bitər eləyərlər kənddə. Ha, belədir ki. Ha, belədir ki, mən heç kimdən qorxmuram, yalan. Ana, atamın qəbri. Ha, belədir ki.